Vətən müharibəsində yaralanaraq ayağını itirən igid əsgərimiz nəhayət ki sağlamlığına qovuşub. Biqaz xəbər verir ki, xəstəxanadan evə buraxılan əsgərimizin dostları bu anı videoya çəkərək sosial şəbəkə hesablarında paylaşıblar. Videoda əlil arabasında olan əsgərimizin dostu, digər qazimizin dediyi sözlər hər kəsi təsirləndirib. Bəzi qaçıb gizlənənlər, Galinwagen sürənlər. Bizim də Galinwagenimiz budur.